əməllərin bircə-bircə yazılır. Vətən üçün sən yanana daş atma. Cilddən cildə düşüb eldə, obada, gəl insan ol, sən insana daş atma. Sırğa ilə qulağında sözümü, çəksən mənim sərvətimdən gözünü, fəsil-fəsil dəyişdirib özünü, kərtənkələ, sən ilana daş atma. Sadə olmaq gözəlliyin naxışı, gözə baxmaq mərd kişinin baxışı. Yaxşı düşün, ətəyindən tök daşı, uduzarsan, sən ilhama daş atma. Uduzarsan, sən ilhama daş atma.